ordumuz 3 kilometr irəliləyib Qaragölü nəzarət aldı. Azərbaycan ordusunun İşxanasar ərazisindən Qaragölə doğru 3 kilometr irəliləməsinin detalları açıqlanıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bununla bağlı Zəngəzur vilayətinin keçmiş qubernatoru, hazırda Dirçələn Ermənistan Partiyasının sədri Vaqi Akopyan erməni mediasına danışıb. Gecə 200-dən çox tam silahlanmış Azərbaycan əskəri Kəlbəcər istiqamətindən yuxarı qalxaraq Gürüz tərəfdən Qaragölə gedən yolu kəsiblər. Mənim məlumatıma görə bizim oradakı məntəqəmizi də mühasirəyə alıblar. Səhər oyanıblar ki, 4 tərəfdə Azərbaycan əskəridir. Onlar GPS üzrə hərəkət etdiklərini bildiriblər. Hazırda sözü gedən əraziyə Rusiya sərhədçiləri gidib. Döyüş, atəş açılması barədə xəbərlər təsdiqlənmir. Çox böyük ehtimalla atışma filan olmuyor. Hələlik vəziyyət belədir, deyə Akopyan qeyd edib. Akopyanın sözlərinə görə Qaragölün 30%-i Azərbaycanındır. Ancaq indi bütün göl onların nəzarətinə keçib, deyə o əlavə edib. Akopyan Gürüzün su ehtiyatını əsasən Qaragöldən götürdüyünü, gölün Azərbaycanın nəzarətinə keçəcəyi halda ciddi su qıtlığı yaranacağını da bildirib. Qeyd edək ki, Qarabağın işğalda saxlanıldığı müddətdə Ermənistan tərəfdən dövlət sərhədimiz pozularaq bir çox istiqamətlərdə 15 kilometrə qədər müdaxilə edilib. Hazırda sərhədin dəqiqləşməsi gedir və Azərbaycan dəqiq xəritələrlə sərhədimizi bərpa etdikdən sonra isə ermənilər etiraza qalxıb. Yağmaladıqları torpaqların bir hissəsini hay-küy salmaqla, heç olmasa əllərində saxlamağa çalışırlar.